Salam uşaqlar, hər birinizi salamlayıram. Bugün güvənin keçirmiş olduğu sınaq 4-dən Azərbaycan suallarının izahına baxacağıq. Birinci sual. Hansı cümlədə termin işlənmişdir? Bizdən nə istəyir? Termin işlənsin. Son anda özünü ələ ala bildisə də səsini dəyişə bilmədi. Burada termin kimi işlənə biləcək söz yoxdur. Dövlət başlarının hamısı kömək etməyə razı oldu. Burada da termin yoxdur. Onların tutulduqları mövqe barəsindəki xəbərin qiyməti yoxdur. Burada da termin kimi işlənə biləcək ifadə yoxdur. Bizim əsas qüvvələrimiz yerə düşməndən gizli saxlanılacaq. Burada da termin yoxdur. Şeir, janr, bənd, misra. Bəli, bunlar hər biri şeirdə, janrda, bənddə, misrada hər biri ədəbiyyata aid terminlərdir. 31-ci sualda cavabım E variantıdır. 32. Hansı cümlədə sinonim ilə əvəz oluna biləcək omonim söz? Bizdən omonimləri istəyir. Omonim olsa onu sinonimindən əvəz edə biləcək. Həyətdəki qaz boynunu uzadıb üstümə gələndə qorxdum. Qaz sözü omonimdir, amma qaz sözünü biz burada sinonimi ilə əvəz edə bilmərik. Ona görə biri yanlışdır. Biri çıxdıq, biri çıxdıq. Vərəqin aşağısında müdirin hamımızla tanış olan qolu. Qol sözü omonimdir və imza sözü ilə də bunu əvəz edə bilirəm. İmza bunun sinonimi kimi işlənəcək. 2-ni götürdüm. 2-ni götürdüm. 7 də çıxır. Cavabımız olur B variantı. Üzü toza üz sözü özü omonimdir. Üzü, sifəti toza bulaşdığı üçün heç kimdən görünmədən yuyunmaq istədi. 2 və 3 cavabımızdır. Anının gözündəki yaşların səbəbi hamımıza məlum idi. Burada isə yaş sözü omonim olsa da bunu sinonim ilə əvəz edə bilmədiyimiz üçün bu da bizim şərtimiz ödəmir. Doğru cavab 2 və 3 B variantıdır. 33-cü sual. Nümunə ilə bağlı yanlış fikri müəyyən edin. Bəzən tüfəng alıb çıxsam da düzə Ceyran ovlağından aralı gəzdim. İsimlərin 4-ü də təşkil və konkretdir. Görə bizim neçə isim var? Tüfəng sözü isimdir, düz sözü isimdir, Ceyran sözü, ovlaq sözü. Bəli, 4 dənə isimimiz var. 4-ü də təşkil və konkretdir. Təbii ki, A variantı doğrudur. Adlı qaldı olan isim yoxdur. Tüfəngi alıb təsirlik halda, düzə yönlük halda, Ceyranın ovlağından aralı gəzdim. Qeyri-müəyyən yerlik hal, çıxışlıq hal. Adlı qaldı isim yoxdur. Tamamilə doğrudur. İsimlərdən ikisinin yazışı deyilişi fərqlənir. Tüfəngdə fərqlənmir çünki sait gəlib. Düzə fərqlənmir. Ceyran sözündə fərqlənmir. Ovlağından olur. Birində fərqlənir, ikisində yox. Birində. Deməli, yanlış istəyir. C variantıdır. Bir isim mənsubiyyətə görə dəyişmişdir. Ovlağından sözü. Ceyranın ovlağı. Bu burada mənsubiyyətdir. Doğrudur. İsimlərdən biri omonim kimi işlənə bilir. Təbii ki, bu da hansı sözdür? Düz sözü omonim kimi işlənə bilir. 33-cü sualda cavabın C variantıdır. 34. Hansı cümlədə altına çəkilmiş ismi 2 halda düşünmək olar? Nabələd adam burada azar. Kim azar? Azar kim adam? Adam burada sən yalnız adlıq halda düşünürsən. Adlıq. Ötən gün özümə paltar aldım. Xəbərin yanında gəldikdə nə olurdu? Qeyri-müəyyən təsir gəldi. Paltarı aldım. Bu da təsir halda olur. Bir dəstə qızılgülü gətirmişdi. Qızılgül gətirmişdi olmazdı. Qızılgülü təsirli haldadır. Evin yanında maşın gözləyir. Deyirəm ki, o evin yanında maşını gözləyir. Maşını qeyri-müəyyən təsirli haldadır. Bir də deyirəm ki, evin yanında maşın onu gözləyir. Burada maşın olur adlı halda. Həm adlı halda düşünə bilirik, həm də qeyri-müəyyən təsirli halda düşünə bilirik deyə sənin cavabın D variantıdır. Qələm sahibləri də gəlmişlər. Gəlmişlər kim? Qələm sahibləri nədir? Yalnız bunu sən adlı halda düşünürsən də mənsub şəkilli sözdür. 35. Hansı cümlədəki ilk ismin halını ilk isim? Gör ilkdə isim, burada çox zaman ilk sözlərə baxsan, ilk isim olmasa, məsələn, ana isimdir, kənd isimdir, qış isimdir, qardaş isimdir, ana isimdir. Hər ikisində ilk isimdir. Halını dəqiq müəyyən etmək olmur. Ana sevgisi, burada intonasiyanı düzgün qoymaq lazımdır. Ana sevgisi deyil, bu ikinci növ təyin sözləşməsi deyil. Ana sevgisi qarşılıqsız olan varlıqdır. Ana, fasilə eləyirsən. Sevgisi qarşılıqsız olan varlıqdır. Varlıqdır. Kim? Ana. Necə varlıqdır? Sevgisi qarşılıqsız olan. Burada ilk ismin halını dəqiq deyirik ki, adlı qaldadır. Bu çıxdı. Kənd sakinlərin səyinə görə inkişaf etdi. İnkişaf etdi nə? Kənd. Kənd sakinlər deyil. Kənd sakinlərin səyinə görə inkişaf etdi. Bunu da çıxdıq. Qış səhəri çox soyuq olan fəsildir. Qış səhəri çox soyuq fəsildir. Qış səhəri deyə bir fəsil yoxdur. Qış fasilə. Səhəri çox soyuq olan fəsildir. Bunu da müəyyən etdik. Qardaşı gələndən bəri onlara onun qardaşıdır. Bu da yalnız adlı qaldadır. Ana həsrəti ilə bacım elə hey ağlar. Bax deyirəm o. Ana həsrəti ilə bacım elə hey ağlayır. Ana həsrətini burada düşünürəm. İkinci növ təyin sözləşməsi. Ana sözü hansı halda olur? Qeyri-müəyyən yiyəlik halda düşünürəm. Bir deyirəm ki, ana həsrəti ilə onun həsrəti ilə ana onun həsrəti ilə bacımın elə hey ağlar. Bu zamanda ana olur
adlı qaldı. 2 halda düşünə biləcəyimiz isim təbii ki, Y variantıdır. Gəldik. 36. İlxının su yaprağında nə deyir? Nümunədə işləyib. Adlı qalda işləmiş mücərrəd isim. Adlı qalda işləmiş mücərrəd isim burada yoxdur. Ümumiyyətlə, burada sən ilxıdır, konkretdir, yol, buz. Bir yanlışdır. Nümunədə işlənib deyir, bir işlənməyib. Biri çıxdıq. Təsirli halda işləmiş konkret isim. İlxını su yaprağında. İlxı konkret isimdir və təsirli halda da işlənib. Doğrudur. 2-ni götürdük. Nümunədə işləməyib çıxışlı qalda olan isim. Çıxışlı qalda dandəndir. Sən burada dandənlə bir dənə söz görürsən. Birdən. Bu nədir? Dandən burada leksi şeydir. Zərf düzəldir. Zərfdir. İşlənməyib deyir. Təbii ki, işlənməyib. Toplu isim deyir. Toplu isim işlənib. İlxı sözü toplu isimdir. 2 və 3. Sənin cavabın D variantıdır. Cədvəldəki uyğunsuzluğu müəyyən edin. Ulduz işarəsinin yerinə Ç yazılmalıdır. Materik olmur. Nə olur? Materik. Burada Ç yazılmalıdır. Uyğunsuzluq oldu deyə götürürəm. Bizdən uyğunsuzluq istəyir. Pişik otu sait gəlib necə tələffüz olunur? Pişik otu Y kimi tələffüz olunur. Və bizdən də uyğunsuzluq istəyir. Bəli, uyğunsuzluqdur. Çünki deyirik Ç olmalıdır. Ç olmalı deyil, Y olmalıdır. 1 ilə 2-ni götürün. Püşk atıma sait gəlib deyə olduğu kimi qalır. Ç olur. Bəli, 3 doğrudur. Doğrudursa çıxardıram. Ulduz işarəsinin yerində xıştrik olmalıdır. Örpək xıştrik olmalıdır. Bəli, örpək xıştrik nə olur? 4-ü çıxardıram. Tündük xıştrik olur. 5-i də çıxardıram. Şəksiz. Şəksiz amma burada Ç olur. Xıştrik olmur. 1, 2, 6. Sənin cavabın A variantı o. Gəldi 38-ci sual. Sözlərin fonetik xüsusiyyətlərlə bağlı cədvəldəki uyğun fikirləri müəyyən edin. Yerləşmək sözünün yazılış və tələffüzü arasında 2 fərqli məqam var. Bu söz necə tələffüz olunur? Yerləşmə, xıştrik. Deməli, L keçdi R-ya, Ç keçdi xıştrikədə 2 fərqli məqam var. Doğrudur. Nə istəyirdi bizdən? Uyğun fikirlər. Deməli, 1-i götürdüm. 1 yoxdur, çıx. Cavabdan 1 yoxdur, çıx. 2. Ziddiyyət sözünün tələffüzündə 4 cingiltili samit var. Necə tələffüz olunur? Ziddiyyət. Deməli, bir dənə cingiltili var, 2 dənə, 3 dənə, 4 dənə düzdür. Amma sənə burada yanlış verib. Yanlış verib deyilsə 2-ni çıxırsan. 2-ni çıxdın. Ucqar sözündə samitlərin biri qarşılığı kimi tələffüz olunur, yanlışdır. Ucqar olmur ki, ucqar olduğu kimi necə yazılır, elə tələffüz olunur. 3 də yanlışdır, çıxıram. Şahin və şahanə sözlərində uzun tələffüz olunan sayı eyni yazar. Şahin birdədir, şahanə. Burada isə 2-də eyni hecada deyil. Yanlışdır, yanlışa yanlış plus götürürəm. Sabahçı sözündə 3-kar, 3-kar, S-H-Ç, bir cingiltili, o da bu samit iştirak edib, təbii ki. Və nə olacağımız? 1, 4, 5, burada da cavabımız C variantıdır. 39. Hansı cümlədə frazoloji birləşmə işlənməmişdir? Demək dünən dil tökmək. Dil tökmək sənin burada frazemindir. İşlənib. İşlərimi başa vurmaq. Bitirmək mənasında. Frazemindir. İşdə əldən düşən adam. Yorulan adam. Frazemdir. Gözün odun almaq. Qorxutmaq mənasında frazemdir. Görüşmək üçün əl uzatdım. Həqiqətən əl uzadır. Amma biri var əl uzatmaq. O yardım etmək mənasında o frazem olardı. Amma burada görüşmək üçün həqiqətən əl uzadır. Həqiqi mənada işləyən frazem yoxdur. Əlinin palçıqlı olduğunu görüb tez geri çəkdim. Burada heç bir frazem olmadığı üçün cavabımız B variantıdır. 40. Riyakar. Riyakar nə deməkdir? İkiyüzlü deməkdir və sifətdir. Sözdən hansı şəkillər artırılsa hərf və səs tərkibi fərqlənər. Riyakardır. Demişəm ki, dır xəbərli şəkilçi olanda r-sı düşür. Riyakardı olacaq. Riyakardı şəklində. Nə zaman dırın r-sı düşmür? Dır leksi şəkilçi olub, feildən feil düzəldərsə. Amma burada qrammatikdə xəbər şəkilçi, təbii ki, r-sı düşür. Deyir, hərf səs bir fərqlənər, fərqlənəcək biri artırsam. Riyakardan, dan artıranda heç nə fərqlənmir. Olduğu kimi tələffüz olunur. Riyakarlıq olanda isə, riyakarlıq necə tələffüz olunacaq? Riyakarlıq. L keçəcək r-ya. Hərf və səs tipi fərqlənəcək. Inda da fərqlənmə yoxdur. 1 və 3. 40-cı sualda sənin cavabın A variantıdır.